olan olup keçen keçip belki de. İndi daha körəlməyin yeri yox. Ömrüm boyu belə gəlib mənim ki, əvvəlindən biri vardı, biri yox. Uzaqdaydı mən istəyən ocaqlar. Ürəyimdən gəlib keçdi sazaqlar. Atalıydı, analıydı uşaqlar. Bizim evdə biri vardı, biri yox. Gözlərimə doldurmuşam yağışı. Bir köynəkdə çıxarmışam mən qışı. Şalvar pencək geyinirdi taytuşum. Məndə isə biri vardı, biri yox. Üzüm güldü tələbəyəm deyəndə, sıxılırdım dost pencəyi geyəndə, müəllimlə dil tapa bilməyəndə. Qiymətimin biri vardı, biri yox. Qəlbim yandı ilk sevgimdən, eşqimdən. Dara düşdüm, əl ummadım heç kimdən. Məclislərdə can deyib can eşidən dostlarımdan biri vardı, biri yox. Mən orduya nələr görüb getmişdim. Ürək alıb, ürək qırıb getmişdim. İki qıza könül verib getmişdim. Qayıdanda biri vardı, biri yox. Uzaq gəzdi əmi, dayı, bibilər. Söz arası mənə evlən dedilər. Nişan üçün iki şey istədilər. Məndə isə biri vardı, biri yox. Vaxt gələcək, bu günü görəcəksən. Çox suala gözünü döyəcəksən. Vaxt gələcək, sən özün deyəcəksən, deyəcəksən, biri vardı, biri yoxdur.